üstəlidir. Mən axirətdə bacım olacam, ver, xırda-xırda, incə-incə. Ver, ver. Ay, ver, ver. Ala bir bax da. Ala mənə verəcəksən, ver də. Ala nə edirsə, ala, bax, ala. Başqa bir istəyiniz? Təşəkkür edirəm. Bu nə xidmət, dalı göstər. Nədir ala? Allah və şükür elə mən sən çayıba tüpürmədim. Ala nə deyirsən? Ola, qapını tut, qapını tut, qapını tut. Çox sağ olun, çox sağ olun. Estağfurullah, buyurun. Ala, bir dənə şapa. Ala, qaqaş gəlir. Ala, rəhdə elə gətçilə dərəb yox, bir bunu bir gözləyəcəm. Soğa, soğa, tələsə. Buyur, xanım, buyur. Çox sağ olun, təşəkkür. Get, get, buyur. Neyiş ala? Yolun, mənim tüm. Mənə, sən ala, boksa çiş maşınla. Bir dənə icazə verin, zəhmət olmasa, xayiş edirəm, bir dənə icazə verin, zəhmət tələsirəm. Qaqaş tələsirəm, bir dənə qurban sən icazə verdi, keçim qabağa. Əlsiz, fəsarxan bana. Ay, bilə. Özəsin alın köhnənədir.